Azərbaycan Respublikasında 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una qədər davam edən 2-ci Qarabağ müharibəsində həyatını itirən şəhidlərin xatirəsinin anılması. Anım günü müharibənin başlandığı gün sentyabrın 27-sində keçirilir. Prezident İlham Əliyevin 2020-ci il dekabrın 2-sində imzaladığı Azərbaycan Respublikasında anım günün təsis edilməsi haqqında sərəncama əsasən qeyd edilir. 27 sentyabr 2020-ci səhər saatlarında Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrini iri çaplı silahlar, min atanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verilmişdir. Qarşıdurmalar nəticəsində Ermənistanda hərbi vəziyyət və ümumi səfərbərlik, Azərbaycanda isə hərbi vəziyyət və komendant saatı. 28 sentyabrda isə qismən səfərbərlik elan edilmişdir. Qarşıdurmalar qısa müddətdə sürətlə alovlanmış və 2-ci Qarabağ müharibəsinə çevrilmişdir. Ermənistan Respublikası ilə 44 gün davam edən müharibə ərzində 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı və 8 noyabrda Şuşa şəhəri işğaldan azad edilmişdir. Moskvada imzalanan müqavilə əsasən noyabrın 10-u Bakı vaxtı ilə saat 00:00-dan etibarən Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və hərbi əməliyyatların tam dayandırılması, 1 dekabra dək Ermənistan qüvvələrinin Dağlıq Qarabağın ətrafında Ermənistan nəzarətindəki Azərbaycan ərazilərindən çıxarılması və Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşasının təmin edilməsi elan edilmişdir. 2020-ci il noyabrın 20-sində Ağdam, noyabrın 25-ində Kəlbəcər, dekabrın 1-ində Laçın rayonları azad edilmişdir.